Salam əziz dostlar və dəyərli izləyicilər. Yeni videoda hər birinizi salamlayıram. Bu proqramı sizə təqdim edirəm. Proqram yükləməsini göstərəcəm. Deməli, burada mən daxil oldum. Qurğular bölməsindən mən öyrənmək istədiyim dili seçirəm. Məsələn, mən öyrənmək istəyirəm deyək ki, rus dilini. Və mənə burada audio formatlarını, necə deyim, rus dilini yükləyir. Necə azdır. Yəni çox deyil. İndi hal-hazırda yükləsin. Biz daxil olaq. Burada belə bir məsələ var ki, siz türk dilində seçə bilərsiniz, hansı ki rus dilini türk dil üzərində öyrənə bilərsiniz. Bu isə sıfırdan dil öyrənmək istəyən tələbələrə həqiqətən çox kömək olacaq. Çünki belə formatda olduqda tələbələr tərcüməyə qaçmayacaqlar və orada hər şeyi rahat şəkildə DaVinci metodu ilə, yəni şəkil metodu ilə bizlərə təqdim edəcək. Deməli, mən buradan daxil oldum, rus dilini seçdim və öyrənmək istədiyim dil rus dili və öz native dilimi isə necə deyim, türk dili seçdim. Əslən, mən bura baxmamışam. Yəqin ki, burada Azərbaycan dili yoxdur. Mən bilən yox idi. Yoxdur. Ən belə bizə rahat dil isə türk dili olduğuna görə biz türk dilini götürdük. Məsələn, mən burada başlayıram. Bilmirsiniz nədir, deyək ki. Plaç. Napitak. Baxın. Yezdit. Şəkil formatında bizlərə təqdim edir. Prıqat. Yəni, bunun üstün cəhətdə ondan ibarətdir ki, sıfırdan dil öyrənmək istəyən tələbələrə həqiqətən çox effektivdir. Proqramın adını görürsünüz, bu formatda yazırsınız, yükləmə verirsiniz və açılır.